Bu gün ictimaiyyətdə həcclərə qarşı mənfi fikir formalaşıb. Bunun səbəbi bəzi məşhurların həci sevgililəri ilə gündəmdə qalmağa çalışmaqlarıdır. Hətta o məşhurların arasında həci ilə ailə qurub uşaq dünyaya gətirənlər də var. Bununla bağlı İlk Aza danışan aparıcı aktrisa Könül Yusif qızı bildirib ki, mənim uşağımın atası da həcdir. Bu günə kimi onun adını heç bir yerdə çəkməmişəm. Efirlərdə bu cür açıqlanmalar verilməsi çox ayıbdır. Amma onları da qınamıram. Adını necə desinlər? Bu gün cəmiyyətdə qadınlara qarşı aqressiya var. Əgər bu qadın səhnə adamıdırsa, ona qarşı aqressiya daha da artır. Əgər bir xanım görüşdüyü bəyin adını desə, ona qarşı mənfi münasibət bəsləyirlər. Təəssüf ki, insanlarımız hər şeydə günahı xanımlarımızda görür. Bəzən də jurnalistlər həmin xanımların adlarını adiyyəti olmayan insanlarla hallandırır. Buna görə də mən xanımları qınamıram. Aysel Yusif qızı.